yanıma gel, yavrum gel yanıma gel. Ben ölüm, ben ölüm, ben ölüm gel. Ben ölüm, ben ölüm, ben ölüm gel. Aguzum gel yanıma, canımı veririm ben yarıma. Kurban ederim ben canana, malımı pulumu canımı ben. Gel, hanım gel yanıma gel, canım gel yanıma gel. Yarım gel yanıma gel, ben ölüm, ben ölüm, ben ölüm gel. Ben ölüm, ben ölüm, ben ölüm gel. Aguzum gel yanıma, canımı veririm ben yarıma. Kurban ederim ben canana, malımı pulumu canımı ben. Salam hürmətli tamaşaçılar. Verilişimizə Məşədi İbad filmindən olan gözəl bir mahnı ilə başladıq. Əslində, görkəmli aktyorumuz Əliğa Ağayevin canlandırdığı Məşədi İbad obrazını məhz daha bir görkəmli istrada ifaçımız həm də aktyorumuz Mirzə Babayevin canlandırılması müzakirə edilirdi. Amma iş elə gətirir ki, əsas obrazı məhz Əliğa Ağayev canlandırır, amma onun musiqi partiyasını, vokal istiqamətini isə Mirzə Babayev həyata keçirir. Bugünkü verilişimiz isə Mirzə Babayevin film musiqisi yaradıcılığına həsr olunub. Düzdür, O Olmasın Bu Olsun filmində o aktyor qismində yer almasa da, daha sonraki yaradıcılığındakı filmlərdə həm aktyor kimi, həm də müğənni kimi vokal qabiliyyətini, artistizmini tam mənada nümayiş etdirə bilir. Məsələn, elə götürək 1958-ci ildə çəkilən Kölgələr Sürünür bədii filmi. Həmin filmdə əsas obraz olan Cəlil obrazını məhz Mirzə Babayev canlandırıb, həmçinin Rauf Hacıyevin Əsmə Külək mahnısını da peşəkarlıqla ifa edib. Sarı bülbül gül başına dolandı, yazış könlüm həsrətinə qalandı. Səbir taqət nəyim vardı apardı, bir demədin nə soygun nə talandı. Əsmə külək, əsmə külək, bir xəbər tut könüllərdən. Əl budaq bəlkə yarım gələr oldu bu yollardan. Əsmə külək, əsmə külək, bir xəbər tut könüllərdən. Əl budaq bəlkə yarım gələr oldu bu yollardan. Karvan bulut narın narın səpələ, gözəlləşdin gök çəmənlər təpələr. Aman günəş qoyma soyuq damcılar, sevgilimi yanağından öpələr. Əsmə külək, əsmə külək, bir xəbər tut könüllərdən. Əl budaq bəlkə yarım gələr oldu bu yollardan. Əsmə külək, əsmə külək, bir xəbər tut könüllərdən. Əl budaq bəlkə yarım gələr oldu bu yollardan. Kölgələr Sürünür bədii filmi Mirzə Babayevin çəkildiyi ilk bədii film deyil. O ilk dəfə 31 yaşında 1943-cü ildə Sualtı Qayıq T9 filmində aktyor qismində çəkilib. Amma daha sonraki illərdə hətta aktyor kimi olmasa da, yalnız səsi ilə, ifası ilə yadda qaldığı filmlərdə də elə ifa edib ki, həmin filmlərdə obraz sanki özü dilə gəlməyə başlayır və göz önündə canlanır. Mirzə Babayevin 50-ci illər film musiqisi yaradıcılığına daha bir nümunə Qızmar Günəş Altında bədii filmidir. 1957-ci ildə çəkilən bu filmdə bəstəkar Tofiq Quliyev Eldar obrazı üçün gözəl bir mahnı bəstələyir.
Eldar obrazının adından ifa olunan mahnıda görün Mirza Babayev'in sesi necə də təravətlidir. Süsən də mahnıya girişində onun muğam melizmləri, muğam boğazları. İndi isə biz 1960-cı ildə Səməd Vurğunun Aygün poemasının motivləri əsasında çəkilən Eyni adlı filmdən musiqi nömrəsinə baxacaq. Həmin filmin bəstəkarı Zakir Bağırov hələ filmdən qabaq Mirzə Babayev üçün Könlüm Sənindir adlı məşhur bir mahnısını bəstələyir. Hətta filmdə də sözü gedən mahnının klarnet partiyasının səsləndiyi hissəni sezmək mümkündür. Amma o ki qaldı burada səslənən tam mahnıya, bu mahnı isə Oxu Gözəl adlanır. Eyni şeirə görkəmli bəstəkarımız Səid Rüstəmovun bəstələdiyi mahnını biz Şövkət Ələkbərova və Gülağa Məmmədovun ifasında olan versiyada dinləmişik. Amma Zakir Bağırovun Oxu Gözəl mahnısı Mirzə Babayevin ifasında tam başqa cür səslənir. Bir dünyamız, bir sen özün, bir de mən Perde perde, gah ağlayan, gah gülen Nefesinle oxu gözəl Qoy səsin ürəyimdə Kaman kimi titrəsin Nefesinle oxu gözəl Elyar oxu gözəl dedikcə hər an nə üçün Aygünün üzünə baxır? Nə mənas süzülür baxışlarından? Aygün də hiss edir o baxışları, görmürsən? Rəng alıb rəng verirdi, sözsüz bağlayır. Buyur Elyar. Deyəsən yamanca vurulub Elyar. Əlbəttə vurular, qəribə nə var? Sən də o rütbəyə çatsaydın Elyar, səni də onun tək dəyəməzdilər. Qocalırıb ömür keçir. Gün keçir, oxu gözəl, qoy səsin Ürəyimdən kaman kimi titrəsin Oxu gözəl,
bu güzel kuş sesim yüreğimden çaman kimi titresin. İndi Sekerlin 1962 yılında çekilmiş Telefonçu Kız filmini yada salaq. Həmin filmdə bəstəkar Tofiq Quliyevin bəstələdiyi Gəlmədi adlı gözəl bir vals var. Sözü gedən vals həm lirik sözləri ilə, həm də gözəl melodiyası ilə diqqəti cəlb edir. Mirzə Babayev həm aktyor, həm də müğənni kimi iştirak etdiyi bu filmdə sözü gedən mahnını ürəkdən ifa edir. Və ümumilikdə biz onun ifa etdiyi mahnılara diqqətli qulaq assaq, həmin ifalarda onun sözləri necə aydın tələffüz etməsi və necə çatdırması diqqətimizi cəlb edə bilər. Bax elə indi dinləyəcəyimiz mahnıdakı kimi. Günlərin birində vuruldum yaman, bir ala gözlünün, bir şirin sözlünün, bir mələk üzlünün oduna yandım. Bir gün qaplarında, bir gün qaplarında heyli dayandı. Gəlmədi, gəlmədi, düşündüm nə söylədim, onun qəlbinə dəydi. Gəlmədi, gəlmədi, ürəyim sevərdimi, gözlərim görməsəydi. Bir bahar axşamı rast gəldim ona, tutdum şirin dilə, dedim gülə gülə, sənsən bundan belə ilqarım andım. Bir gün qaplarında, bir gün qaplarında eyli dayandım. Gəlmədi, gəlmədi, düşündüm nə söylədim onun. Bugün Mehri bizim qonağımızdır, mənim və atanın. Bağışla Mehri, mən özüm çağırmalıydım. Amma Süreyya xanım zavoda zəng vurmuşdu. Ürəyim sevərdimi, ana, gözlərim. Ana, bağışla, vacib işim vardı. Bizimkindən də gəlmədi. Mən gərək bura gəlməyəydim. Yox. Elə bildim anana sən demisən. Unut beni səhərlər, gündüzlər unut dedim. Uzun gecələrdə unut beni əbədi. Akşamlar ya da salma, hatirelere dalma. Yaxşı, yaxşı unuttum ama düşürsen yadıma, yağan da yağışla, bağışla güzel ya, bağışla, bağışla. Yəqin ki, xatırladınız, Gün Keçdi Bədii filmi. Duet ortağı ilə Bağışda adlı mahnıda Mirzə Babayev sanki Fransız şansonyerlərinin ifasını xatırladır. Mirzə Babayevin film musiqisi yaradıcılığına həss olunan verilişimizi onun ifa etdiyi duet mahnılarla davam etdirəcəyik. Məşhur müğənnimiz Şövkət Ələkbərova ilə Mirzə Babayev Tofiq Quliyevin bəstələdiyi iki mahnını ifa edib. Onlardan biri Sən Mənimsən, Mən Sənin, digəri isə 1959-cu ildə çəkilən Onu Bağışlamaq Olarmı filmindən olan Qəmgin mahnıdır. Mən
geldi bir iki dünya daha. Ah ne derde düştüm. Ay sizin ağrımı sağlam. Her günün rengini. Yok naçerli. Biz o şarlardan değiliz. Birbirimizle görüştürüp sonra ikimizi de torbaya salasın. Bu saat benim için her yerden emin aman ele bunadır. Mirza Babaev'in 50-60. Yıl yaratıcılığına fikir versek, o iki görkemli bestekarımızın mahnılarını büyük peşekarlıqla ifa edirdi. Söhbət Tofiq Quliyev ve Rauf Hacıyevin mahnılarından gelir. 60-cı illərdə bestekar Rauf Hacıyevin bestelediği Romeo Mənim Qonşumdur operettası mega popüler idi. Geçmiş ittifak ölkələrinin ən müxtəlif səhnələrində tamaşaya qoyulan bu əsərin motivləri əsasında 1963-cü ildə bədii film çəkilir. Görkəmli müğənnilərimizin ifalarının yer aldığı Romeo Mənim Qonşumdur filmində Rəşid Behbudovla yanaşı Mirzə Babayevin də ifaları diqqəti cəlb edir. Sözü gedən filmdə gözəl duetlər
həm də solo ifalar var. Təklif edirəm, Müze Babayevin ifasında Romeo mənim qonşumdur filmindən həm duet ifaya, həm də solo ifaya tamaşa edək. Stella! Qonşuluqda qalmaqanla lazım Can deyib can eşidə gərək biz Bir otaq nədir, hamı bəhs edir Siz göçün bura biz oraya Siz göçün bura biz oraya Lazım olan mən sizəm Hər nə düşsə keyfinizəm Nə gərəksə elib tapar mincir şilib Getirəm o saat sizəm Volga lazım olsa gözüm üstə Dur sizin aktarıp taparım Çok tanışı var Leleşin tapar Parça palto tufli garnitur Parça palto tufli garnitur Lazım olalım ben size Her ne düşse keyfinizem Ne gerekse eyler Tapar mincu şeyler Getirer o saat size Gəlirim başımdan mənim aşır Ay balam yüzlüyüm var azı Su axır istəkandan daşır Mən vurduqca balona qazı Mən vurduqca balona qazı Hey müştəri gəl Müştəri gəl Sil üzündən bir təri gəl Getmə dayan tez bəri gəl İki qəpikdir fincanın İşlərin eləsin canın Ev tikirəm eyvanlı otaqlı İşlətsin kişi gərək başı Aşır daşır suyun bulağı Kalumbumda artır daşbaşı Kalumbumda artır daşbaşı Hey müştəri gəl Müştəri gəl Sil üzündən bitəri gəl Getmə dayan tez bəri gəl İki qəpikdir fincanı İşlərin eyləsin canı Retro Lounge verilişimizi 1965-ci ildə çəkilmiş Ulduz filmindən olan romantik bir duet mahnı ilə davam etdirəcəyik. Sözü gedən filmdə Lütfəli Abdullayev, Nəsibə Zeynalova, Mələkə Ağazadə kimi aktyorlarımız, Lütfiyə Rimanov, Mobil Əhmədov və Mirzə Babayevində ifalarının yer aldığı gözəl mahnılar var. Filmdə ən maraq doğuran səhnələrdən biri Nazik və Musi obrazlarının bir-birlərinə olan məhəbbətlərini ishar etməsi səhnəsidir. Nazik obrazını elə aktrisa və həm də müğənni kimi filmdə yer aldığı Mələkə Ağazadə canlandırır. Musi obrazını isə aktyor kimi Hacı Baba Bağırov, ifaçı kimi isə Mirzə Babayev tamaşaçıya çatdırır. Sizi gördüm, həyəcana gəldim. Aha, doğrudan. Sənə Musa doyunca Qoy baxım sənə Musa doyunca Gəzdim dünyanı
Mən gülə gülə Sənin kimisin görmədim hələ Sənin kimisin görmədim hələ Qaş desən səndə, göz desən səndə Nazik söz desən səndə Qaş desən səndə, göz desən səndə Nazik söz desən səndə Bax desən səndə Canım gergen musika Sevdim tek seni Musa dünyada Saldın sen beni Eşkin oduna Saldın sen beni Eşkin oduna Məni mehman xanaya ötürün. Burada inturist var. İnturist? O ki qaldı daha bir duete. Növbəti duet isə 1975-ci ildə çəkilmiş Alma Almaya bənzər bədii filmindəndir. Həmin filmdə məzəli bir mahnı səslənir özü də bazar səhnəsində. Əgər indiyənə dək biz Mirzə Babayevin filmlərdə duet ortaqları olaraq qadın ifaçılarımızı nümunə göstərdiksə, İndi isə kişi ifaçılarımızdan biri ilə olan duetini təqdim edəcəyik. Sözü gedən duet Mirzə Babayev və Anatollu Qəniyevin ifasında olacaq. İki bariton təmbirli ifaçımızın ifasında Ramiz Mirişlinin bəstələdiyi bu məzəli mahnıda hər iki ifaçımızın necə şən əhval-ruhə yaratdığına şahidlik edəcəyik. Sarala, sarala, hey Alma ye, vitamin ye Vitamin A, B, C, ye A, B, B, G, C, D, ye Bu kadar vitaminin de Hanısı almadadır Hamısı almadadır, hey Gel apar, süftedi Gel apar, süftedi Al apar, püftedi Al apar, püftedi Vitamin can dermani, benzamin can dermani, benzamin can dermani hey. Şakalar! Hiç nedi? Marmelar! Hiç nedi? Bir manar! Hiç nedi? Gel! Şeytan emelidir, şeytan emeli Değmişi bir yana kar yemeli, ah kar yemeli Ah kar yemeli Şəkər diqqətdi bu, bəhməz qimmətdi bu, dadmağa bəddi bu, hey! Qal apar, züftədi, qal apar, müftədi, kim alsa, keflədi, gəl! Парашик молодой Питался свежей травкой А стал теперь едой С гранатовой приправкой Ах, аромат шашлычный И прекрасный, и привычный Он возбуждает аппетит отличный Ах, аромат шашлычный И прекрасный, и привычный Он возбуждает аппетит отличный Играют угольки, дымок струится вкусный. Что сделать шашлыки, тут нужен маг искусный. Ах, аромат шашлычный и прекрасный, и привычный, Он возбуждает аппетит отличный. Ах, аромат шашлычный и прекрасный, и привычный, Он возбуждает аппетит отличный. Парашик молодой питался свежей травкой. Играете с бедой, вас лев сожрет на завтрак. Шашлыками пахнет, львами, львами пахнет. Парашик молодой, заправляемся,
Вот сейчас лев вами заправится. У нас обеденный перерыв. У льва тоже обеденный, только он обедает без шампуров. Belki de çoklarımız unutmuştu ki Mirza Babaev'in ifası hem de Şir Evden Gitti Bedi filminde de yer aldı. İndi ise teklif edilen Mirza Babaev'in aktör kimi çekildiği filmlere de nəzər yetirək. 1969-cu ilə çekilen Deli Gürkün'ün filminde maraqlı bir səhnə var. Həmin səhnədə Molla Sadıq obrazını yaradan görkəmli aktörümüz Məlik Dadaşov kəndli kişi Mirzəni öz yanına çağırır və Mirzə də öz növbəsində başlayır oxumağa. Mirza Babaev isə əlini qabal götürərək obrazın xarakterini xas manerada oxuyur və beləliklə filmdə iş işlət məclisi başlayır. O Mirza! Ay baba, gödək baba Meyxanaya gedək baba Ay baba, gödək baba Meyxanaya gedək baba Allah, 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 Allah Yavru mənəst u Hey məbəridəş Anı mənəst u Hey məcəşidəş Abi mənəst u Naune menest u, misli ne daurat, bau omidar. Allah, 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 Allah. Yare menest u, hey! Memeridesh! Aune menest u, hey! Memeridesh! Aune menest u, naune menest u. Misline dauret, bale omidas, misline dauret, bale omidas, misline dauret, bale omidas. Yeah.
Çıx bayra. Təxminən Dəli Kür kino filmində izlədiyimiz İfama yarasında Mirzə Babayev, indi izləyəcəyimiz filmdə də öz aksiyorluğu və ifası ilə yadda qalıb. Söhbət Dərviş Məstəli Şah obrazından gedir. Əslində bu mahnı filmin ssenarisində nəzərdə tutulmayıbmış. Amma Mirzə Babayevin dostu, görkəmli bəstəkarımız Tofiq Quliyev məhz bu filmdə Mirzə Babayevin ifası üçün Mən bir köhnə dərvişəm, cəhənnəmdən gəlmişəm adlı mahnını bəstəliyir. Görün, Mirzə Babayevin bu mahnında da artistizmi nə dərəcədə qabarıqdır. Köhnə dərvişəm, cəhənnəmdən gəlmişəm. Mən bir köhnə dərvişəm, cəhənnəmdən gəlmişəm. Zamanəni dolayıb, barmağıma sərmişəm. Zamanəni dolayıb, barmağıma sərmişəm. Dəqdə dəqal fətəndi, tüpəlki lal kərəndi. Tüpəlki mal kümü hal, diyən diyən diyəndi. Mən bir köhnə dərvişəm, çox sifətlər görmüşəm. Mən bir köhnə dərvişəm, çox sifətlər görmüşəm. Doğru sözə həmişə rişqənd edib gülmüşəm. Doğru sözə həmişə rişqənd edib gülmüşəm. Dəqdə dağal fətəndi, tüpəl kəral kərəndi. Tüpəli kümal kümuhal, diyən diyən diyəndi. Ötən əsrin 80-ci illərinin əvvəllərində Polad Bülbüloğlunun həm baş roldakı ifası ilə, həm də bəstəkarlığı ilə Qorxma mən səninləyəm adlı film çəkilir və sözü gedən film keçmiş ittifaq ölkələrində böyük populyarlıq əldə edir. Həmin filmdə Fərzəli bəy obrazı ilə Mirzə Babayevi də görmək mümkündür. O orada gözəl obrazı canlandırır, həmçinin mahnı ifa edir və rəqs deyir. Filmdə tərəf müqabili aktrisa Həmidə Ömərovanın canlandırdığı Telli adlı qızla olan səhnədə Mirzə Babayev bir növ öz amplasına sadiqdir. Nişik Umnikov diplomami 80-ci illərdə çəkilən daha bir filmdə səslənmiş musiqi kompozisiyası ilə bilişimizi yekunlaşdıracaq. Xatırladım ki, biz bugün görkəmli aksiyorumuz və istrada ifaçımız Mirzə Babayevin yer aldığı film musiqiləri barəsində danışdıq. Mirzə Babayevin yaratdığı məzəli obrazlardan biri Bəyin Oğurlanması filmindəndir. Filmin sonunda Emin Sabitoğlunun bəstələdiyi bir şən mahnı var ki, həmin mahnı bugün də aktuallığını qoruyub saxlayır və sevərək müxtəlif toy məclislərimizdə səslənməkdədir. Söhbət Görüm Abəy toyun mübarək olsun mahnısından gedir və bu mahnı ilə verilişimizi yekunlaşdırırıq. Sağ olun, gələn görüşlərə qədər. Qismətimmiş qızılı gülün butası, sən olasan doqquz oğul atası. Qız evini boyunu bükük görəndə, inciməsin bey evinin qudası. İgidlərin yoxdur sayı bu yerdə, bəy oğlanın yoxdur tayı bu yerdə. Görüm abək toyun mübarək olsun, sağ dışına, sol dışına borc olsun. Görüm abək toyun mübarək olsun, sağ dışına, sol dışına borc olsun. Anası 50 tərpən diri gəl, Atal bəy nə durmuşsan geri gəl, bəyimizin tərifini deməyə. Aşıq qardaş meydan sənin, bəri gəl. İgidlərin, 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 igidlərin yoxdur sayı bu yerdə. Bəy oğlanın yoxdur tayı bu yerdə. Görüm abək toyun mübarək olsun, sağ dışına, sol dışına borc olsun. Görüm abək toyun mübarək olsun, sağ dışına, sol dışına borc olsun.